Azərbaycanlı tələbə dünyanın ən məşhur universitetinə 100% təqavüdlə qəbul olunub. Bu barədə Lentasa Universitetə qəbul olan Zülfiyə Kişiyeva özü məlumat verib. O, dünyanın ən önəmli universitetlərindən hesab edilən Stanford Universitetinə daxil olduğunu və 85 min dollar təqaüd alacağını bildirib. Xaçmazda anadan olmuşam. Ailəm Bakıya köçdüyü üçün təhsilimi Gənclik İstək Liseyində davam etdirmişəm. İstək Liseyi bağlandıqdan sonra isə Pişəvəri adına Humanitar Fənlər Gimnaziyasına getdim. Bu ilin yayında oradan məzun oldum. Xaricdə təhsil alacağıma 6-7-ci sinifdən qərar verdim. Hazırlaşaraq SAT və IELTS kimi xarici universitetlərə qəbul imtihanlarından yüksək bal topladım. Bundan əlavə olaraq müxtəlif universitetlərin yay kamplarında iştirak etmişəm. Bu ilin noyabrında isə özüm tək olaraq Stanford Universitetinə müraciət etdim. Beləliklə, dekabrın 17-si qəbul xəbərimi aldım. Qeyd edim ki, mən 100% təqaüd ilə qəbul oldum. 85 min dollar alacağım.